Bu kadar demişim 18 yarıma. Temiz simentaldı. Temiz simental. Bana arpa yarması olsun bir ot. Arpa yan töreyi et vaxtı yiyeyim, qoyuram mı yiyeyim. Bir ot arpa da olsun da yemin için. Arpasız et yiyeyim. Anladım. Fazla olsun. Salam hürmetli izleyiciler. Bizim maçta var. Sözün çeşitlerle bir şey. Elimizden geldiği kadar bu mal pazarında çekiliş eləmişik. Keşif sizler için kıymetler için. Deməli, değerli izleyicilerimiz, quşlarınızı sağlam büyütmek istəyirsinizsə, bu vitaminlerden verməlisiniz mütləq. Yox, mənim quşumda heç bir problem yoxdur bunlardan, niyə vereyim? Elə bir şey yoxdur. Eğer quşu saxlayırsınızsa, bu vitaminlerden mütləq verməlisiniz. Baxın, probiyotikdir. Belə deyək, mağazindan alınmış suyuna verilir mütləq. Çünki xlorlu su olmamalıdır. Depovitdir. Baxın, multi vitamindir, aminosiddir. Aminosid də bildiyiniz kimi idmançılar ki, hansı ki dərmanlar atırlar. Həmən maddədəndir. Quşlarınızın sağlam vitamini alır və quşlarınızın minerallarını da qarşılayır. Nekton SD quşları cütə getmir. Bunları ilə müalicə eləyə bilərsiniz. Çünki bunlar güclü vitamindir. Hal-hazırda da bunlar elə bir müştərimizin də istəyibdir. Göndəririk. Azərbaycanın bütün rayonlarına da göndərə bilirəm. Belə deyim, baxın, hal-hazırda bununla bu qablaşdırmışıq bu şəkildə. Müştərimizə də tam izah vermişəm videoda. Video şəklində çəkib atıram ki, tam məlumatı olsun. Nekton SD istəyibdir, probiotik də istəyibdir. İnşallah göndərəcək. Videonun üzərində nömrə olacaq. Əlaqə saxlayın. Yəni bizim müştərimizin 2 qəfəs quşu vardı. Bu bizim müştərimizə belə deyək, paşlı 1 ildən çox olsa da görəcək. Yəni 1 ilə dedim ki, bitir ki. Yəni 1 ildən çox da görəcək. Həmçinin də bu. İnşallah istəyənlər əlaqə saxlasınlar. Azərbaycan bütün rayonlarında da, Bakı daxilində sizə yaxın bir yerə yəni göndərərik, götürə bilərsiniz. Uzun zamandan sonra maçda mal pazarı görək necə alınacaq çəkilişimiz. Burada biraz qiymətlər də çətinlik olur, boyunca firar elədi. İstər də videonu bəyənin ki, daha çox insana geçsin. Neçə adı bu? O 1850. 1850 manat. Nə cinsi gedir bu? Nə cinsi gedir? Nə cinsi gedir bu? O yerim aldı. Yerli cins. Ne kadar süt verir? Acan. 12 litre. 12 litre. Geçek de balon. Balon balasıdır. Ha. Balasını da göstereyim. Geçek baladı. Bu neçinci qarnıdır bu? 6. qarnı. İstiyorsan nömrədə deyə bilərsən. Telefon nömrəsi. Bazar olsun olur. 6. qarnı 1850 manat. Bu neçə adı ki? 2500 manat. Nə cinsi gedir bu? Avqulaq, təmiz avqulaq. Təmiz avqulaq. 15 litrdə süt var. 15 litrdə. 15 litrdə süt verir. Balası da. Balası nədir? Erkək. Erkək balası. İkinci də balası. İkinci qarnıdır. Nömrəm var qoymağa ya. Nömrə sındırıb atmışam. Sındırıb atmışam. Bazar olsun ki. 3300 manata da. Nə cinsidir bu? Aycan. Nə cinsidir bu? Yerli qaralan. Yerli? Qaralan. Qaralan. Balası da buradadır. Nə qədər süt verir bu? Nə qədər süt verir? 18. Aşağısı yuxarı serimi. Baxmaqdan aşağıdır. Bazar olsun onlar. Qiymət neçə dedin? 3300 manat. Nömrə var qoymağa. Nömrə 050 504 4224. Bazar olsun orada. Nə cinsi gedir qardaşı? İmanaq. Maşallah. 1 ay yarım da ayılar. 2800 manat. Balası
Hal-hazırda balası yoxdur. Balası yoxdur. Bir ay, bir ay yarımda sonu mayalanmalı. 20-20 şey. 20-20 şey. Kardeş, özü şəxsim aldı. Gətir canı, alıb satmır. Alıb satmır da, yani öz şəxsim aldı. Bizi xoşbaxt edəcək. İstəyən gəl qapıda salabı. Gəl. İstəyirsən nömrə... 051 240 75-52 Ünvan harayda? Buzovna qəsəbəsi. Buzovna qəsəbəsi. Albalı. Bazar olsun, qədər. Allah qəsəbəsi. Yaxşı heyvandır, böyük heyvandır. Burada da yaxşı inəklər var, sahibi yoxdur bizdə. Böyük böyük inəklər var, cins inəklər. Kimindir bunlar da? Kimindir bunlar? Hə, nə gedir bu belə? 1650 Manat. Necəsidir? Yavaş, yavaş, yavaş. Erkək deyil, dişidir. Dişidir. Hə, şeylər qurdur. Neçə aydı bu dedin? 1200 neçə? 1650. 1650 mal. Doğrudan. Nömrə deyilsən? Nömrə deyilsən? Nə sortum abi 2000? Nə sortu da aydan? Ha? Nömrə deyil. Nömrəm 386. 386. 96-37. Ətli nə idi alam? 37. Şeylə orada. Ətdiyim mal da alır. Ətdiyim mal oldu, alırsan. Ətdiyim mal da verəmsiz oldu, alır. Alıb ara verirsən mi? Kətib satsan yanı. Sən çıxamız, o çıxamız var bizim. Badala demişəm 18.5. Təmiz siment aldı. Təmiz siment aldı. Bana arpa yarması olsun 1.30. Arpa ilə çörəyi heç vaxt yiyim, qoyuram mı yemir. 1.30 arpa da olsun da yemin için. Arpasız etsə yemir. Badala 18.5. Badala 16.5. 17.5. 17.5. 17.5. 17.5. Gel bir anı çekeyim. Bu da var diyorum. Temiz siment al. Onun cinsidir, onun cinsi. Sen aşağı 9.5. Mehmet Şerifəlim abla arpa yarma, yemeği, çöpeği her şey dağırdı. Bu da 850. Bu da diyorum 6.5. Bu yanda da 6.5. 600'e 600'e 650 manata. 600 600 ikisi 600. Bu cins malla ikisi cürtdü, ikisi cürtdü. Bunlardan alanda həyatda da kəsib verirsiniz? Hə, onlarda nə hamısını kəsib veririk, doğranını, qurbanlığı da 100 kilo, 200 kilo, 300 kiloya can var, 200 kiloya can. Hə, hər şey, quzu da var, dana da var, qoyun da var, hər şey. 050 448 2311 kim istəsə zəng eləyə bu nömrəyə, qurbanlığı, hələ belə mal var, belə mal istəyən. Neşə mal istəyirdi, verini 10 dənə, 15 dənə, 20 dənə. Bəlkə 10-dan 15 dənə malı da kesdi ya, həyətdə kesib doğranacaq. Sağ ol, kim ola? Əki, sənə dana necə gəlir? 1150 manatdır, endirim dolar. 1150, bu neçə aylıqdır belə? 9-10 aylıqdır. 9-10 aylıq. Erkək. Erkək, bu da pastayan olursun, ya? Olursa istəyirsən nömrədir. 055 764 0164 0164 0168 01 68 Pazar olsun kişi. Ramana. Ama ne yok? Sağ ol, sen necesin? Kişi sana dana ne çeydi? 950 mal dediğim aşağıya. 950 mal. Bu ne aylıktı? 45 aylık bir süt. 45 aylık.
Maşallah. Burası bir yer var. Bu ortalıkta bile satırlar. Burada hamı elde satır. Balacılar da. Nömre istiyorsan sen varsa nömre diyebilirsin. De. 051 631 aha. 0217 Pazar olsun şu. Ünvan aradı. Ünvan başkanlık süre zavudun yanında. Başkanlık süre zavudun yanında. Ne siyada bunlar da giyme. Tütüm 280 manat. Tütüm 1280 manat. Bu mallar bu. Ağı ne çiğdi işe? Ağı 673. Bir saniye. Ne cinsiyedir bunlar? 670. Ne cinsiyedir bunlar? Holding. Ne? Holding. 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 Ne cinsiyedir? 570. 570. Holding cinsiyedir bu arada, onu da bildik. Kent dağlar. Nömre değilsen ya? 050. 050. 48, 48, 23, 11. Telefon fermasın. Pazar olsun hadi. Balaca... Geçek bir çili. Şimdi 650. Ne cinsidir bu? Olur isteyin. Bu neçə aylıktır? Bir aylık. Burada nömrem varsa diyebilirsin. 050. 896. 54. 54. Fazla olsun. Burada böyle cezalar olur arada. Bütünlükte bu kadar videoya bakarak desteği olabilir. Siz yanımızdan geldiği gibi teşvik ederim.